Vətən müharibəsində həyatını ərazi bütövlüyümüz yolunda qurban verən şəhidlərimiz qürur mənbəyimizdir. Şəhidlərimizin xatirəsi qəlbi vətən eşqi ilə döyünən hər bir Azərbaycanlının qəlbində yaşayır. Bərdizan yox, Laçın, Şuşi yox, Şuşa, Karbacan yox, Kəlbəcən, İravanyan yox, Kocalı, Matuni yox, Kocavən, Akna yox, Ağdam, Jarakan yox, Cəbrail, Varanda yox, Füzuli, Samasar yox, Qubadlı, Qovsakan yox, Zəngiram, İstəpənəkət yox, Qankəndi. Bizim demək istədiklərimizi 5 yaşlı Nuray öz dedi. Balaca qıcığazı şəhidlər xiyabanına kiçik ürəyində daşıdığı böyük Qarabağ sevgisi gətirib. Şəhidlər ölməz, vətən bölünməz, ən böyük əskər, bizim əskər, Qarabağ bizim idi, bizim də oldu. Şəhidlərimizin qəhrəmanlığı qürur mənbəyimizdir. Şəhidlərimiz əbədi olaraq xalqımızın yaddaşında yaşayacaq. Onlar cismən aramızdan ayrılsalar da, daim qəlbimizdə yaşayacaqlar. Çünki onlar qəhrəmanlıqları ilə tarix yazdılar. Biz şəhidlərimizlə qürur duyuruq. Onlar bizim qürur mənbəyimizdir. Və buradan Ali Baş Komandanımıza və Rəşadəti Ordumuza təşəkkürümü bildirirəm ki, 30 illik bizim həsrətə son qoydular və artıq biz Qarabağa dönürük. Azərbaycan xalqına şanlı tarix səhifələrini yazan, tarixi vətən qələbəsini yaşadan Azərbaycan şəhidləridir. Biz onlara borçluyuq. Ordumuz bizim çox güclüdür. Qələbə bizimdir. Həmişə demişəm ki, Azərbaycan ordusu eşq olsun. Biz vətən uğrunda qanları ilə dastanlar yazan, şəhidlər verən millətin övladlarıyıq. Vətən uğrunda ölən varsa vətəndir. Allah bütün şəhidlərimizin yaxınlarına səbir versin. Biz də bir şəhid itirmişik, Dadaşzadə Kənan. Vətənimiz uğrunda, torpağımız uğrunda öz canını fəda verdi. Fəxr edirik biz şəhidlərimizlə. Var olsun Azərbaycanın qeyrətli oğulları. Yaxşı ki, varlar, biz onlara görə yaşayırıq. Zəfər onların əsəridir. Yaşasın Azərbaycan, Qarabağ Azərbaycandır. Zümrüd Tahir qızı, Mahmud Rövşənoğlu, Rüfət Məmmədov, ATV Xəbər.